dengan improvisasi. Ne se ikinci yoksa onda bu üç malı bu oyundan sonra ben başladım düşünmeye aha birbirine bağlı şeyler. İçinde ne var da? Ne var? Mən həmişə musiqi altında işləyirəm, klasik musiqi. Gedim qoyun çəkin. O yaxşı olur da, nasrəyəniyə yaradır, çəkir işinə. Hər çalıb özünü başqa cür aparır. Gələn səfər siz gələrsiniz, mən bir kaset gətirəcəm. Bir operator çəkib mən akvarili ağlaya-ağlaya işləyəmdir. Edo, təkrar olunmaz. Baxıram, rəngi nə qədər götürüm, biraz su çox götürəndə açıq olur, həm də axır, onu nəzərə alıram. Amma lazımdırsa biraz axmasın, mən rəngi biraz çox götürürəm. Ona görə də bu rənglər yaxşı rənglərdir, burada satırlar. Amma o vannaşqalarda quru olur. 3 saat, kraska cül götürəmirsə. Akvarildə quaş işlətmirəm. Niyə? Çünki akvarel özü, kağız özü aldır. Bir il işlədəndə var idi onun içində. İşlədəndə o quaş kimi olur. Akvarelin gözəlliyi nədədir? Barxatlı. Amma yağlı boya xarılıyır. Yağlı boya yaşayır düşən işıqla üstünə. Amma akvarel içərdən işıqla. Bax, bu içərdən gəlir işıq. Gərək qorxmayasın. Akvarelin bir xüsusiyyəti var. Biraz qorxdunsa, heç nə çıxmayacaq. Gərək təsərrüfatla işləyəsən. Alınmadı, evi yoxdur. Su ilə işləyirsən, su ilə.
Məsələn, istəyirəm ki, buradan buludları tutaq, verəyim. Görürsünüz, burada əmələ gəldi. İndi bura qurumasın deyənə mən istadırım. Həm də akvarel elə də möhkəm, yəni material deyil, mobildir. Hər şey eləmək olur, amma vaxtında eləyəsən. Yumaq da olur, dəyişmək də olur. Mən dedim ki, yağlı boyanı qaşıyarsan, amma bunu qaşmaq olmaz. Amma sən demə, bunu texnikasını yaxşı bilənir, maestro olundan sonra. Mən istəyirəm, Paganini internet qaçmaq. Paganini deyirdi ki, mən istəyirəm simsiz çalan. Buyda, dəhşət idi mənim üçün. 15-16 yaşamadı. Fikirləşdim. Mən də akvareli, nə bilim, his, o qədər hissəliyim ki, heç hiss eləmək, yox, elə-belə işləyirəm, gəlir hər şey. Ya o virtuoz, burada da virtuoz olmaq üçün lazımdır çox işləmək. Kim deyir ki, filan kəsin istedadı yoxdur. Bunu Allah verib də. Təmbəllər. Necə Allah verir istedad? Birinə verir, birinə verir. Hamıya istedad verir. Göz var, qulaq var, görürsən, uzundur, görəkdir. Söv, mən də onu bilirdim də uşaq vaxtı. Həm şeyim normal anamda olmuşdur. Mən sonra başladım ki, demək, heç nə çıxmırdı, alınmır. Amma 99% zəhmət. 1% tamam. Söhbətə adım qızışdı. Gel, dağını burada verirsən, gel, danışır, danışır. Tamam. Daha yerə demirlər. Güldü rəyinlər deyil. Leningrad, o Niva, bir az yaxşı. Mən öyrəşmişəm. Sonra... Bəlkə edirəm ki, başaqlar üçün. Yox, daha başlamışam. Bir arva yaradığı evində çəkirdi, gür, zəhət, belə, ki, Vay, bunu mən çağırdı, pasmatırıyım ayarə qoxdur. Bunu baxdım, gördüm çəşirilir, bir keçik şeylər dedə. Amma çoğundu qoxundu qoxundu, haydətə olun, nə yaxşı çoğun. Həmən 4-4 gün ilə çıxıydım, ne? Amma bunun qısa, oy, niyə adım bu aşkı da yedir? Dedirdi, ne? Dılar da. Mənə bunu aldı, aşkı. Mənə çağır var, çağırdı. Mən götürdüm o çağırdı, gətirdim. Heç nəsə böyle babalı kağıza işinləmişəm. Rəngi vururam, dağılır. Rəngi vururam, dağılır. Həyirdir, bu nə qəri şeydir. O dök-dök edə rəngi vurulub, yanır. Amma burada dağılır, dök, heç nə qalmır. Mən gürdəndirirəm, gürdəndirdim, gürdəndirdim. Axırda nəsə şey oldu,